Prezidentin Möhtərəm Ali Başkomandan, sizə ehtiyatda olan Polkovnik, Qarabağ müharibəsi və silahlı qüvvələr veteranı, Milli Təhlükəsizlik və Hərbi Elmlər üzrə fəlsəfə doktoru Məsimzadə Qəhrəman Qərbəlioğlu müraciət edir. Təəssüf ki, adiyyatı orqanlara və instansiyalara çox sayılı müraciətin cavabsız və reaksiyası qaldığından biz ehtiyatda olan zabitlər bu problemin ciddiliyi nəzərə alaraq publik müraciətlər etməli və istimaliləşdirməli oluruq. Biz də yaxşı bilirik ki, mən sizin sayənizdə son illər ərzində ordunun maddi texniki bazasının möhkəmləndirilməsində böyük işlər görülmüş, çoxlu texniki avadanlıq, müasir silahlar alınmış və ordumuz bölgədə ən güclü orduya çevrilmişdir. Bütün ordularda olduğu kimi bizim ordumuzda da problemlər mövcuddur. Biz bilirik ki, bu problemlər ordumuzda uzun müddətdir var. Lakin aradan qaldırılmır. İstəyirəm biləsiniz ki, bu problemlər ordumuzun döyüş hazırlığına, döyüş qabiliyyətinə birbaşa təsir edir. Erməniləri də ürəkləndirən məhz bu problemlərimizdir. Bu rüşvətxorluq, korrupsiya, yerlibazlıq, qohumbazlıq, vəsifədən sui-istifadə etmələr və qanun pozuntularıdır. Bu problemlər həll olunmadan erməniləri sülh yolu ilə torpaqlarımızdan qovmaq mümkün olmayacaq. Ermənilər də yaxşı bilirlər ki, ordumuzda olan bu negativ hallar ordu rəhbərliyimizi hər zaman başa aşağı və onlar üçün əl çatan edəcək. Bu ölkədə ən asan şey kimlərisə erməni işləməkdə ittiham etməkdir. Nə vaxt ki, korrupsiyonlar ordu rəhbərliyinin qanun pozuntularını ifşa edirsən, olursan düşmən, düşmən kəşfiyyatını işləyən, düşmən görə adlı bir çətir yaradıblar. Bütün çirkin əməllər də məhz o çətrin altında baş verir. Bəzi özlərini dırnaq arası hərbi ekspert adlandıranlar isə bunlara göz yummaqla korrupsiyonlar ordu rəhbərinin maraqlarına hesablanmış müsahibələr verir. Bizləri nüfuzdan salmağa çalışırlar. Unutmayaq ki, ordu millətin son güvənc yeridir. Əgər orduda korrupsiya, rüşvətxorluq, qovumbazlıq, özbaşınalıq, zabitlərə qara yaxma, onların sındırılması baş alıb gedirsə, belə ordu rəhbərliyi ilə döyüşə getmək olmaz. Və heç kəs narahat olmasın ki, düşmən nəyəsə biləcək. Birinci düşmən bunları bilməsə Şuşada yallı getməz. İkincisi və daha önəmlisi, özümüz özümüzə düşmən olmayaq. Ölkənin müdafiə qabiliyyətinlə oynamayaq. Məhz bu səbəbdən biz ehtiyatda və xidmətdə olan zabitlər bunu bilirik və çox narahatıq. Sizin ətrafınızda yaradılmış informasiya blokadası bu problemləri sizə çatdırılmasına imkan vermir. Sizə və aidiyyatı orqanlara dəfələrlə ünvanladığım məktublarım, 6 ay öncə etdiyim video müraciətimin də bu gündə nəticəsi yoxdur. Bəs hara baxırlar bu aidiyyatı orqanlar? Niyəsə məlumat vermirlər və nəyə gizlətməyə çalışırlar? Görünür bu işlə marağı olan şəxslərin də ordu rəhbəri ilə iş birliyi var və sizə gələn məktubları çatdırmırlar. Çünki belə olmasaydı, ordu rəhbərliyi özünü çox arxayın hiss etməzdi. Onlar korrupsiya və rüşvətin ordumuzdan yığışdırılmasında sanki maraqlı deyirlər. Cənab Prezident, ordumuzla bağlı irəli sürdüyüm negativ faktlardan hamısı xəbəri var və bu faktlar danılmazdır. Zakir Həsənovun 2013-cü ildə nazir postuna təyin olunduğu gündən bu günə kimi həyata keçirdiyi kadr islahatları nəzər salsa görərik ki, bütün rəhbər vəzifələrdə qohumları və yaxınları xidmət edir. Bu şəxs sanki ordu üçün deyil, öz qohumları üçün xidmət edir. Həm Zakir Həsənov, həm də Nəzmətdin Sadıqov düşmən tapdağı altında olan torpaqlarımızı işğaldan azad etmək əvəzinə, Bakının mərkəzində və rayonlarda yerləşən hərbi hissələrə məxsus əraziləri ələ keçirərək özəlləşdirir. Qohumlarına paylar və özləri üçün villalar tikir. Mən əvvəlki müraciətimdə də sizə hərbi hissələrə məxsus ərazilərin zəbt olunması, onların satılması və bəzilərinin yerində isə özləri üçün villaların tikilməsi, eyni zamanda korrupsiya faktları barədə məlumat vermişdim. Lakin orada rəhbərliyi heç nə olmamış kimi daha da bu prosesi genişləndirərək digər hərbi hissələrin ərazilərini də zəbt etməkdə davam edir. Öz qohum əqrəbalarına torpaq sahələrini və sizin sərəncamınıza zidd olaraq mənzilləri paylayır. Bundan başqa Zakir Həsənov və Nəzmətdin Sadıqov Şüşəli bazarın arxasında yerləşən əvvəllər əskər kazarması olmuş binanı da özəlləşdirərək 30 mənzilli yaşayış mənzillərini öz yaxın və qohum əqrəbalarına paylamışdır. Araşdırılsa məlum olar ki, Zakir Həsənovun Əmlak Komitəsinə son illərdə göndərdiyi məktublar məhz hərbi hissələrin ərazilərin zəbt olunaraq özəlləşdirilməsinə hesablanmışdır. Zəbt edilmiş ərazilərin siyasını sadalamaqla bitməz. Bu sadaladığım ərazilər Zakir Həsənov nazir postuna təyin olunduqdan sonra zəbt olundu. Əhmədidə yerləşən hərbi dəniz qüvvələrinə məxsus 2 hərbi hissənin ümumilikdə 20 hektara yaxın ərazisi. Hövsanıda hərbi dəniz qüvvələrinə məxsus dənizin kənarında hektarlarla olan hərbi hissənin ərazisi. Qaraçıxurda yerləşən hərbi hissənin məxsus hektarlarla ərazisi. Zakir Həsənova və Nəzmətdin Sadıqova məxsus Şüşəli bazarın arxasında özəlləşdirilmiş və özləri üçün villa tikdirdikləri 3 hektarlıq hərbi hissələrin əraziləri. Vatandaqdakı hərbi hissə məxsus hektarlarla ərazi, Bərdəkəndə hərbi dəniz qüvvələrinə məxsus hərbi istirahat evinin müəyyən ərazisi, Gəncədə 2 hərbi hissə məxsus hektarlarla ərazi, eyni zamanda Gəncədəki qonaq evi, Əzərbaycan qəsəbəsində yerləşən hərbi hissələrin əraziləri,
Astarada yerleşen hərbi sən ərazisi, Lənkəranda dənizin kənarında prokuratura yaxın olan yerdə hərbi sahədə ərazi. O cümlədən zabitlər evi də satılıb. Bəs bu korrupsiya deyil nədir? Ən acınacı haqlısı isə Zakir Həsənovla Nəzmətdin Sadıqovun qurt qapısı deyilən ərazidə, ikinci şəhidlər xiyabanı ərazisində zəb etdikləri 60 toto yaxın qəbir yerləridir. Məgər şəhidlərimiz bu vətən uğrunda ona görə qan tökdülər ki, Zakir Həsənov və Nəzmətdin Sadıq kimləri şəhidlərimizə məxsus müqəddəs əraziləri də zəbt etsinlər. Bəyəm onlara zəbt etdikləri ərazilər azlıq mı etdi? Amma biz hələ də susuruq və buna göz yumuruq. Bunlarda vətənə, torpağa, şəhidə sevgi olsaydı belə çirkin işə əl atmazlar. Və bunlar həqiqətən də mənəviyyatdan uzaq insanlardılar. Zakir Həsənov və Nəzmətdin Sadıq o müqəddəs əraziləri qeyri-şəxsi təhvil verməlisiniz. Sizə heç kəs ixtiyar verməyib ki, şəhidliyə aidiyyatı olmayan qohumlarınızı orada dəfin edəsiniz. Bu ilk növbədə xalqımıza, vətənimizə, şəhidlərimizə və ölkə başına olan hörmətsizlikdir. İndi xalqım siz deyin, şəhidlərin məxsus müqəddəs ərazini zəbt etmiş ordu rəhbərliyi ilə müharibə mi aparmaq olar? Bundan böyük xəyanət ola bilməz və bu şəxslər hökmən məsuliyyətə cəlb olunmalıdır. Cənab Prezident, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının sosial müdafiəsinin gücləndirilməsi barədə sizin tərəfinizdən 28 dekabr 2011-ci il tarixli 569 nömrəli fərmanınız imzalansa da, bu fərmanın tələbləri də köpür şəkildə pozulmuşdur. Belə ki, Zakir Həsənov hərbi qulluqçuların deyil, öz qohum əqrabalarının mənzil məişət problemlərini həll etməklə məşğuldur. Zakir Həsənovun özü ilə daxili qoşunlardan və sərhəd xidmətindən gətirdiyi 20 il tamam olmamış zabitlərə əsaslıq olaraq şəhərin mərkəzində mənzillər paylayır və zəbt edilmiş hərbi sənaye ərazilərindən torpaq paylayır. Bizlər ordunu formalaşdıranda, silaha sahib cəbhədə canımızı qoyanda bəs bu insanlar harada idi? Yoxlansın görək dövlətin ayırdığı mənzil alanlarının neçə nəfəri orada xidmətdə olub. İllərini orduda xidmətə həsr etmiş, lakin bu günə kimi kirayələrdə, dostanış evində yaşayan ehtiyatı olan zabitlərimizə dövlətimiz tərəfindən ayrılmış mənzillər verilmir. Vəziyyət o yerə çatıb ki, Zakir Həsənov hətta öz sürüsü Tofiqə, vatandaşda hərbi sərməxsus 12 sot torpaq sahəsini və digər qohumu olan orduda cəmi 12 il xidmət etmiş hərbi polisin rəisi Mayor Elgün Əliyevə şəhər mərkəzində 258 kvadrat metr mənzil verir. Bütün bu mənzil makinasının başında isə General Rasim Babayev, İşlər İdarəsinin rəisi Polkovnik İldar Məmmədov və Mənzil İstismar İdarəsinin rəisi Fikrət Mirzəyev durur. Bu şəxslərin sayəsində ədalət prinsipi və sizin fərmanınızın tələbləri köpür şəkildə pozulmuşdur. Bu həmin İldar Məmmədovdur ki, Hərbi Həkim Komissiyası tərəfindən xəstəliyi ilə Səfər Əbiyevin dövründə ordu sırasından təxris olunmuş və yenidən Zakir Həsənovun nazir postuna təyinatından sonra yenidən hərbi həkim komissiyasından keçmiş və onun sağlam olması təsdiq edilmişdir. Nəzərinizə çatdırıram ki, hərbi həkim komissiyası o vaxt xəstəliyi təsdiq edir ki, onun müalicəsi qeyri-mümkündür. Lakin nədənsə İlqar Məmmədov birdən-birə orduya yaralı hesab edilir. Ordudan təxris edilən zaman müharibə veteranı olmadığı halda ikinci dəfə orduya çağırıldıqdan sonra idarə rəisi müavini olarkən öz vəzifə səlahiyyətlərindən istifadə edərək saxta yolla özünə vəsiqə düzəltdirmişdir. Mən buradan hərbi prokurorluğa müraciət edirəm. Ortada ciddi faktlar var və bu şəxslərin fəaliyyəti araşdırılmalı və cinayət məsuliyyətinə cəlb olunmalıdır. Mənim 1992-ci ilin may ayından Azərbaycan ordusunda xidmətdə və Dövlət Komissiyası iclasının 24 dekabr 2012-ci il tarixli bir nömrəli qərarına əsasən 2013-cü ildə Nəsimi rayonu Ənvər Hüseynov küçəsində iş paylanan mənzillərdə adımın siyahıda olmasına baxmayaraq, ölkə basın müəyyən etdiyi kriteriyalar kobud şəkildə pozularaq adımı olan mənzil əlimdən alınıb ordu rəhbərinin yaxınlarına verildi. 2019-cu ilədək həmin ünvanlarda hər il bir qrup zabitlərə, öz yaxınlarına, qohumlarına, əqrabalarına mənzillərin verilməsi həyata keçirsə də, bu gün də öz mənzilimdən məhrum olunaraq kirayələrdə yaşayıram. Bu necə ola bilər ki, siz Rasim Babayev həmin ünvanda məndən 4-5 il sonra mənzil ala bilirsiniz? Bu fakt bir damla suyu dedir ki, biz zabitlərin mənzillərini öz və yaxınlarınız arasında bölüşdürürsünüz. Zakir Həsənov isə yalandan çıxıb zabitlərin mənzil məişət şəraitindən danışır. Əgər siz o zəbt etdikləriniz ərazilərdə tərbiyəçilər üçün mənzillər tiksəydiniz, tərbiyəçilərin bu problemləri çoxdandan həlli tapmışdı. Bugün mənim mübarizəm dövlətdən mənzil istəmək deyil. Əksinə mənim adıma olan mənzilin və haqqımın bu cür generallardan özümə qaytarılmasıdır. Və mən bu yolda hüquqlarımı bərpa olana qədər mübarizəmi davam etdirəcəm və məni kimsə bu yoldan döndərə bilməz. Sizin bütün korrupsiya ilə əldə etdikləriniz mülklərin hamısını ortaya qoyacağam. Cənab Prezident, sizin fərmanınızı əsasən Azərbaycan Respublikası Silahlı Qüvvələrində 20 təqvim ili və daha artıq qüsursuz xidmət etmiş hərbi qulluqçular dövlət vəsaiti hesabına mənzillə təmin edilməli olduğu halda
Zakir Həsənov bu evləri hərbi qulluqçulara minnətlə hədiyyə kimi təqdim edir. Bununla Müdafiə Nazirinin rəhbərliyi göstərir ki, siz hərbiçilər ölkə başçısından deyil məndən asılısınız. Ən böyük qanun pozuntusu odur ki, bizlərə dövlətin deyil sanki Zakir Həsənovun mənzilləri verilir. Keçmiş Nazir Səfər Əbin dövründə hər kəs özün mənzili sənədləşdirirdi. Zakir Həsənov gəldikdən sonra mənzil alan hərbiçilər özləri deyil, məhz Müdafiə Nazirinin təyin etdiyi şəxslərə verilən etibarnamə ilə bu proses həyata keçirilir. Nəticədə evi alan şəxs deyil, etibar verdikləri şəxs dövlətdən vəsait götürüb mənzil almış olur. Məgər biz hərbiçilər o qədər əfəl və acizik ki, kənar şəxslərə mənzilimizi almaq üçün etibarnamə verməliyik. Sual doğurur, əgər mənzil hərbiçiyə verilirsə, niyə başqasına etibarnamə verilməlidir? Görünür Zakir Həsənov, bu sahədə də ciddi qanun pozuntuları və korrupsiya faktları var ki, mənzilləri ayrılmış vəsaitlər mənimsənilir. Bir çox zabit və generallar isə dövlətdən iki və daha çox mənzillər alıblar. Bu da qanuna və ölkə basının fərmanına ziddir. Tək Müdafiə Nazirinin Hərbi Təhsil və Döyüş Hazırlığı İdarəsinin rəisi General Nizam Osmanov dövlətdən Səfər Əbeyevin vaxtında bir mənzil, 2016-cı ildə daha bir mənzil, 2018-ci ildə yenə bir mənzil, bundan başqa Gəncədə xidməti evi, əvvəllər komandiri olduğu Bərdə Korpusunun yanındakı ərazini və gölü, eyni zamanda 2018-ci ildə Müdafiə Nazirinin balansında olan qeyri yaşayış yerini özəlləşdirib. Bundan başqa o sürüsü başgezir Qurban Paşayevi də şəhərdə evlə təmin etmişdi. Lakin 20 ildən yuxarı xidmət edən biz zabitlərin çox hissəsi bugün də kirayələrdə yaşayır. Cənab Prezident, ümumiyyətlə bu Nizam Osmanovun rəhbərlik etdiyi bütün sahələr yoxlanılmalıdır. Onun rəhbərlik etdiyi sahələrin hamısında korrupsiya faktları mövcuddur. Bu şəxs eyni zamanda orada yerlibaz və rüşvətxor kimi tanınır. Çoxlu sayda potensiallı və sabahlı zabitlərimizin karyerlərinin məhv edilməsində bu şəxsin müstəsna xidmətləri vardır. Şəhərin müxtəlif yerlərində özünə məxsus bir neçə restoran və obyektləri mövcuddur. Rəhbəri olduğu təhsil müəssisələrində demək olar ki, yaxınları və yerləridir. Və bu da sirr deyil ki, onun tabeliyində olan bütün hərbi təhsil müəssisələrinə və poligonlara hər il təmir tikinti məqsədi ilə çoxlu miqdardan maliyyə vəsaitləri ayrılır ki, bu maliyyə vəsaitlərində çox hissəsi onun tərəfindən mənimsənilir. Deyilənə görə bu işləri onun tabeliyində olan bu idarənin zabiti Polkovnik Maarif Ağayev adlı hərbi qulluqçu həyata keçirir. Belə ki, onun Nizam Osmanovla birgə başqasının adına təsis etdikləri şirkət vasitəsilə hərbi təhsil məsələlərinə və poligonlara ayrılan vəsaitlər silinir və ölkə büdcəsindən ziyan vurulur. Nizam Osmanov eyni zamanda hərbi təhsilimizlə yararsız vəziyyətə salmışdır. Mən bu barədə dəfələrlə aidiyyatı orqanlara müraciət etmişəm. Əfsuslar olsun ki, hələ də nəticəsi yoxdur. Hamı bilir ki, onun tabeliyində olan təlim tədris mərkəzində etiraz zabitlər kursuna qəbul olanların hər birindən rüşvət alınır. Rüşvətsiz səbəsbələrə təyin olunmaq qeyri-mümkündür. Əldə olan məlumata görə, bu günləri buraxılışı olmuş zabitləri təlim-tədris mərkəzində, zabit hazırlığı kursunda təhsil aldıqları müddətdə onları dəstən yayındıraraq son 2-3 günü Qarabətdəki daş karxanasında kubi yığmağa cəlb ediblər. Budur Nizam Osmanov sizin verdiyiniz hərbi təhsil. Qeyd etdiyim korrupsiya faktları tək təlim-tədris mərkəzində deyil, eyni zamanda əskərlərin təyinatında, yeri dəyişməsində və NATO tərsifəsində sülməramların Əfqanistana göndərilməsində də mövcuddur. Nizam Osmanov eyni zamanda saxta sənədləri tərtib etməkdə və sifarişli əsaslı yoxlamalar həyata keçirməkdə də mütəxəssisdir. Məhz onun tərtib etdiyi saxta akt əsasında mən vəzifədən uzaqlaşdırılmışam. Bu artıq ilk hal deyil və onun tərəfindən bu hallar sistematik xarakter daşıyır. Hüquq idarəsinə təqdim etdiyi 16 sentyabr 2019-cu il tarixli 26 xət 32-14 nömrəli məktubda da yenidən saxtakarlığa yol vermişdir. Və utanmadan siz Nizam Osmanov məhkəməyə sənəd təqdim edirsiniz ki, bu tehniki səhv olub və öyrəşmişsiniz öz günahlarınızı həmişə başqalarının üzərinə atmağa. Bəs onda hara baxırdınız siz və niyə o sənədi imzalayırdınız? Axı siz general paqonlarını daşıyırsınız. Necə ola bilər ki, qeyd etdiyiniz tarixlərin hamısı səhv olsun? Burada hər hansı bir tehniki səhvdən söz gedə bilməz. Çünki qeyd olunmuş tarixlərin hamısı saxtadır və siz yerinizə deyilsiniz. Sizə ölkə başçısı general rütbəsini ona görə verməyib ki, insanların taleyi ilə oynayasınız, onların hüquqlarını pozasınız. Siz hələ də tutduğunuz vəzifənin mahiyyətini hiss etmirsiniz və öz vəzifənizə sələnkar yanaşırsınız. Cənab Prezident, siz özünüz xalqa müraciətinizdə gördüklərimiz məmur özbaşınalıqları, üzləşdiklərimiz haqsızlıqlar, rüşvət və korrupsiya halları, ədalətsizliklər barədə mütləq şikayət yazmağımızı və məlumat verməyimizi tövsiyə etmişdiniz. Mən də sadiq qalaraq bu barədə sizə və aidiyyatı orqanlara dəfələrlə müraciət etmişəm. Ancaq əfsuslar olsun ki, bu gündə nəticəsi məlum deyil. Belə faktlar olduqca çoxdur və hamısını mərcə etməyə vaxt yetməz. Biz sizdən qeyd edilmiş faktların obyektiv araşdırılması, hüquqlarımızın bərpa edilməsi
və günahkar şəxslərin məsuliyyətə cəlb edilməsi üçün aidiyyəti orqanları göstəriş verməyinizi, eyni zamanda Zakir Həsanov ilə Nacimettin Sadıqov Milli Məclisə çağırılaraq xalq qarşısında hesabat verməyini xahiş edirik. Biz sizə inanırıq. Allah xalqımızı, ordumuzu və sizi qorusun. Etatda olan polkovnik Qəhrəman Mənsimzadə.